1904. Yılın payızında Paris'in Montmartre mahallesindeki yoksul şairlerin, ressamların yaşadığı Bateau Lavoir yatakhanasında yeni kirayenişin peyda oldu. Bu cavan oğlan İspanya'dan gelmişti. Ressam idi. Alçak boylu, atletik kuruluşlu, iri gözlü bu oğlan ilk günlerden dikkat özüne celbeledi. İspanyalı genç nadir hallarda otağından çıkırdı. Bütün günü köhnə kətilin üstündə oturub işləyirdi. Gündüz gün işığında, gecələrsə neft lampasının işığında. Çəkdiyi qəhrəmanları nə iləsə rəssamın özünü xatırladırdı. Onlar da yoxsul, tənha və rədd edilmişlərdən idilər. Bu sonralar dünya şöhreti kazanacak meşhur İspan ressamı Pablo Picasso idi. Bazıları onu Picasso, bir başkaları ise Picasso adlandırırlar. Her iki seslenme doğrudur. Sadece İspanca vurgu birinci heyecanın, Fransızca ise sonuncu heyecanın üzerine düşür. Bütövlükte ise onun adı belə seslenir. Pablo Diego José Francisco de Paula, Juan Nepomuceno, Maria de los Remedios, Cipriano de la Santissima Trinidad, Martir Patricio Ruiz Picasso. İspan adetlerine göre bu müqəddəslərin ve nesil səcərəsindeki adların sırasıdır. Ancak dostları onu kısaca olarak sadece Pablo çağırırdılar. Pablo Picasso. Rəssam, heykəltaraş, grafika ustası, keramikaçı ve dizayner olan Pablo Picasso 20-ci əsrin en meşhur sənətkarlarından biriydi. Onun adı bütöv bir rəssamlıq cərəyanının sinonimine çevrildi. Şəxsiyyəti isə nəinki rəssamı tanıyan adamları ofsunlamışdı. Hətta bütün dünyada özünə rəğbət hissi oyatmışdı. Picasso 20-ci yüzyılın en görkemli rəssamlarından biri hesab olunur. Guinness'in rekordlar kitabına esasen Picasso dünyanın en məhsuldar rəssamlarından biridir. 78 illik karierası zamanı o 14 min mükemmel rəsim əsəri, 100 min gravura, 34 min kitab illüstrasiyası, 300 keramika ve heykeltaraşlıq işleri yaradıb. Bu dahi rəssamın əsərlərinin analoğu yoxdur və adi insan heç də həmişə onu dərk edə bilmir. Hazır olmayanları bu cür rəsimlər şoka sala bilər. Və təbii ki, dünyada onun yaradıcılığına münasibət fərqlidir. Kimsə Picasso'nu dahi sayır, ona məftundur. Bir başqaları isə onu başa düşməyib, rəsimlərini tamamilə inkar edir. Uzun illər Picasso'nu yumşaq desək, qəribə adam hesab edirdilər. Lakin necə olursa olsun, bu rəssamın əsərləri bugün milyonlarla dolar qiymətində dəyərləndirilir. Müasir ekspertlər Picasso'nu ən bahalı rəssam adlandırırlar. 5 milyon, 10 milyon, 25 milyon, 100 milyon. Ancaq ən vacibi odur ki, Picasso'nun yaradıcılığını hələ onun sağlığında qəbul etdilər və rəssam tamaşaçının onu anlamağa başladığını gördü. Ancaq təbii ki, bax bu cür uğura aparan yol heç də asan və rahat olmayıb. Hər şey çox çətinliklə başlamışdı. Və mən, hörmətli tamaşaçılar, bugün böyük məmnuniyyətlə sizə lap başlanğıcdan nələr baş verdiyi haqda, bu nadir rəssamın həyatı və yaradıcılıq haqqında danışmaq niyyətindəyim.
Pablo Picasso 1881 il oktyabrın 25-ində İspanyanın Malaga şəhərindəki Əndəlüs vilayətində dünyaya göz açıb. O, lap uşaq yaşlarından şəkil çəkməyə başlayıb. Rəssamlıq sənəti üzrə ilk dərslərini öz atasından, rəsm müəllimi olan José Ruiz Blasco-dan alıb və tezliklə bu işdə böyük müvəffəqiyyət qazanıb. 8 yaşında ikən yağlı boya ilə özünün ilk ciddi rəsmini, Picadoru çəkib və bütün ömrü boyu bu şəkildən ayrılmayıb. 13 yaşında valideynləri Pablo'nu İspanyanın ən yaxşı rəssamlıq məktəbi olan Madrid Kral Rəssamlıq Akademiyasına oxumağa göndərirlər. Lakin inatçıl Pablo orada çox az oxuyur. Akademiyadakı klassik ənənələrə söykənən təhsil Picasso üçün sıxıntılı və darıxdırıcı idi. Tezliklə o akademiyanı atır və Parisi fəth etməyə yollanır. O belə hesab edirdi ki, yalnız bu bohem şəhərə köçməklə öz ustalığını təkmilləşdirə bilər. O, bir neçə ay müddətində demək olar, hər gün müxtəlif sərgi və muzeylərə gedir, böyük rəssamlar olan Velázquez-in, El Greco-nun, Goya-nın, Delacroix-nın, Van Gogh və Gauguin-in çəkdiyi rəsimləri öyrənir. İmpresionizmin təsirini hiss edir və artıq 20 yaşına yaxın özünün fərdi üslubunu yaradır. Paris isə onu elə valə eləyir ki, 1904-cü ildə Pablo həmşəlik Parisə köçür və artıq söylədiyimiz məşhur Bateau Lavoir yataqxanasında məskunlaşır. İl. Paris, dünyanın paytaxtı. Dünyanın hər yerindən rəssamlar, heykəltaraşlar, musiqiçilər, yazıçılar və şairlər burada. Parisdə, işıqlar, dəbdəbələr şəhərində, şəhərlər içərisində ən azad şəhərdə cəmləşirlər. Bu çaxnaşmadan uzaqlarda, böyük bulvarın arxasında, yeni əsrin gündoğanında Parisin mədəni mərkəzindən uzaq Montmartre oyanmağa başlayır. Onun hələ adları heç kimə bəlli olmayan sakinləri tezliklə incəsənətdə inqilab edəcəklər. Onlardan biri də bizim qəhrəmanımız Picasso-dur. Pablo Picasso'nun həyatı müxtəlif dövrlərə bölünür. Bu dövrlərin hər birinin öz adı var və hamısı rəssamın yaradıcılığına təsir edib və onun rəsimlərində əks olunub. Belə ki, dahi rəssamın yaradıcılığının 1901-ci ildən 1905-ci ilə qədərki mərhələni mavi dövr adlandırıblar. Çünki bu vaxt Picasso'nun palitrasında onun bütün rənglərin şahı adlandırdığı göy rəng üstünlük təşkil edirdi. Bu dövrdəki rəsimlərdə qocalıq və ölüm mövzuları parlaq ifadə olunub. Kasıblıq, melanxoliya və kədər obrazları xarakterikdir. Adamların hərəkətləri ləngdir. Onlar sanki özlərinə qapanıblar. İnsan əzablarını əks etdirərkən, Picasso bu dövrdə körləri, dilənçiləri, sərxoşları və fahişələri çəkirdi. Onların rəsimlərdəki solğun, qismən uzadılmış bədənləri İspan rəssamı El Greco-nun işlərini xatırladır. Müzik
Bu resimlere bakarken Picasso'nun Montmartre'da nece yoksulluk içerisinde yaşadığını təxmin eləmək olar. Art dealerler Picasso'nun eserlerini sata bilmedikleri sebebinden artık ondan eser almırdılar. Diğer genç ressamların da eserlerini almırdılar. Onların işleri cındır bazarında tozlanırdı. Pablo yemeğin ve dostu Max Jacob'la bölüştüğü xırdaca bir otağın pulunu vermek için dəridən qabıqdan çıxırdı. Max Jacob təzə tanışlıqlar, incesənət ve xoşbəxtlik ardınca Paris'e gelmiş genç şair ve nəqqaş idi. Poeziyada öz sadiq nökərlərini duyurmurdu ve buna göre de Max Jacob'un da vəziyyəti çətin idi. Yaşamaq için o istənilən işten yapışırdı. Onlar darısqallıqda yaşayır, növbə ilə yatırdılar. Geceler Pablo işleyerken Max yatırdı. Gündüzlerse Max işleyende Pablo yatırdı. Max yakın dostunun istedadına inanır, varlı kolleksiyacı kimi giyinir ve hele hiç kime məlum olmayan rəssam Picasso'nun resimlerini satmak məqsədiyle galeriyaları gəzirdi. Vitrindeki şeklin müellifi kimdi? Picasso. Vollar adlı art dealer deyir. Satılmayan maldır. Tezliyle onlar son derece savadlı insan ve güzel şair, hemçinin Rentier Bələtçi Katalog'un baş redaktoru olan Guillaume Apollinaire'le tanış olurlar. Beləliklə Picasso, Max Jacob ve Guillaume Apollinaire'le birlikte Paris'i fethetmeye başlayırlar. Medrano sirki. Picasso ve dostlarının vaxt keçirmek için en sevimli yerleridir bura. Resimlerin çoxu sirk artistlerine ve sirkin diğer sakinlerine əsr olunub. Bu şekilleri o büyük hevesle çekip. Janglorları, akrobatları ve klonları izlemek ona maraqlıydı. Axı onlar da özü kimi kasıb idiler. Səyyar artistlərlə dostluq onun yaradıcılığında mavi dövrə son qoyur və gənc rəssamın rəsimləri yenidən zərif, həyatsevər rənglərlə çiçəklənir. Analıq adlı rəsim əsəri onun yaradıcılığının çəhrayı dövrünə giriş olur. 1904-cü ildə rəssam daha isti qanmaya, əsasən də çəhrayı qanmaya üstünlüyü verdiyi üçün mavi dövr Çehrayı dövrlə əvəz olundu. Mavi dövrün kədər və yoxsulluğu avara artistlərin, klonların, rəqqasələrin və akrobatların obrazları ilə əvəzləndi. Sanki onun qəhrəmanlarının qəlbinə ümid ışığı dolur, çehrayı, qızılı çehrayı tonlar göy rəngin çalarlarına qoşulur. Təzə tanışlıqlar ona gətirib çıxardı ki, Picasso'nun bu dövrə aid rəsimləri daha rəngarəng oldu. Onun bədii fəndlərinin palitrası nəzərə çarpacaq dərəcədə genişlənməyə başladı.
Bir dəfə Picasso evə Midrano sirkindən çox uğurlu bir eskizlə qayıtdı və onun üzərində işləməyə başladı. Sonralar Picasso'nun ən məşhur əsərlərindən biri olan bu rəsmə heç ad fikirləşmək də lazım olmadı. Özü özlüyündə yarandı. Kürə üstündəki qız. Rəsmin qəhrəmanlarını, kövrək gimnast qızı və atleti Picasso səhranın fonunda təsvir eləyib. Onlar məkanda tənhadılar. Yalnız şəklin arxa planında təsvir olunmuş iki fiqur bu hadisənin təsadüfi iştirakçıları ola bilərdilər. Qız kürəciyin üstündə müvazinətini saxlamağa çalışır. Şəklin müəllifi də nə vaxtsa belə bir dayaq axtarmışdı. Kürə bütöv bir dünyadır. Onun qədər qeyri-sabit və etibarsız. Onun üzərində dayana bilmək bacarığı həyatda uğuru müəyyən edəcək. Torpağın üzərində möhkəm dayanmış kubun üstündə oturmuş güclü atlet fiquru bizə stabillikdən xəbər verir. Əsər müəllifin xoşuna gəlsə də onunla vidalaşmalı oldu. Rəssam kasıb idi. Ona görə də rəsmi Amerikalı yazıcı Gertruda Steina satdı. Gözəl rəsm əsərlərini qiymətləndirməyi bacaran və kolleksiyaçı olan bu xanım Picasso'nun rəsmlərinin ilk alıcılarından biri oldu. Rəsmlərin müvəffəqiyyət qazanmasının səbəbi də elə bu oldu. Aldığı rəsmləri o, Parisdəki evinin qonaq otağından asdı ki, burada zadəgan elitanın nümayəndələri və incəsənət əşyaları satan dəllallar onlarla tanış ola bilirdi. Tezliklə Picasso'nun bu rəsm əsəri xanım Stein'ın qonaq otağından gənc istedadların başqa bir qiymətləndiricisinin, kolleksiyaçı və yazıcı Henri Kanweiler'in əlinə keçdi. Bu əsər 1913-cü ilə qədər onun kolleksiyasını onun Moskvalı tacir və misinat İvan Morozova satana qədər bəzədi. Bu vaxt, yəni şəklin çəkilməsindən ötən 8 il ərzində onun qiyməti 20 min dəfə artmışdı. Və beləliklə də bir neçə 10 illiklər sonra Pablo Picasso'nun ən məşhur rəsmlərindən biri olan Kürə üstündəki qız əsəri Moskvada Pushkin adına dövlət təsviri incəsənət muzeyinin kolleksiyasında öz daimi yerini tapdı. Rəng və məzmunla eksperimentlərdən bir neçə il sonra Picasso yeni form axtarışlarını başlayır. Və 1970-ci ildə o, özünün kubizm dövrünə aid ilk işi olan Avignon qızları adlı əsər yaradır. Picasso bütün varlığı ilə işə qapanır. Tamamlanmış şəkildə 5 qadın var. Onların 4-ü ayaq üstə, biri isə oturaq vəziyyətdə təsvir olunub. Mərkəzdəki 2 personajın üzü İberiya statuetkalarına bənziyir. Soldakı fiqurlardan biri və xüsusilə sağdakı 2 fiqurun üzləri Afrika maskasını xatırladır. Qadın bədənlərinin forması dəyişdirilib, sanki bucaqlardan və yastıqlardan düzəldilib. Kök ayaqları və əlləri olan bu qadınların sinələrini elə bil balta ilə kəsiblər. Burunları əyri və yastıdır. Bəzi pozalar ağır çəkili və yündəmsizdir. Bütün kompozisiyada isə kubizmin müjdəçisi olan dəqiq həndəsə nəzərə çarpır.
Əsər üzərində iş tamamlananda rəssam emalatxanasının qapılarını tamaşaçılar üçün açdı. Ümumi çaşqınlıq yaşandı. Heç kim heç nə anlamadı. Hətta tərəddüd etmədən ən cəsarətli modernizm layihələrinin müdafiəsinə qalxan Guillaume Apollinaire də əsər haqqında bir kəlmə belə demədi. Max Jacob da susurdu. Təkcə Gertruda Stein rəssamı tərifləməyə başladı, amma astadan. Ancaq bu zaman Bohema mühitində şayələr yayılmağa başladı ki, Montmartre-da bir rəssam bu vaxta qədər görünməmiş və biabırçı bir şey yaradıb ki, hətta yaxın dostları belə dəhşətə gəliblər. Dedikodu artıq bizə tanış olan şəkil alverçisi Henri Conweiler-in də marağına səbəb oldu. Cavan oğlan ilk baxışdan başa düşdü ki, Avignon qızları rəssamlıq tarixində dönüş anını ifadə edir. Bu, sadəcə yeni üslubun doğuluşu deyil, bu, inqilabdır. Conweiler Matisse-in, impressionistlərin rəsimlərini satan, o vaxt seçilmiş olan art dealerlərin klubuna üzv olmaq qərarına gəldi. Picasso-nun əsərləri isə onun vizit kartı olacaqdı. Məhz Henri Conweiler 1907-ci ildə Picasso-nu istedadlı gənc rəssam Georges Braque-la tanış etdi. Yaradıcı cütlük elə sıx işlədi ki, onlardan hansının nəyi çəkdiyini heç kim müəyyən edə bilmirdi. Məsələn, bu, Georges Braque fırçasından çıxan Portuqaliyalı. Bu isə Picasso-nun Skripkalı kişi əsəridir. Məsələni gəlizləşdirmək üçün rəssamlar rəsimlərdə imza da qoymurlar. Nəticədə rəssamlıqda yeni cəriyan, kubizm meydana gəldi. Hər halda bir neçə illər ərzində rəssam insan təbiətini kifayət qədər köklü dəyişikliklərlə təsvir etdiyi əsərlər yaratmışdı. Əsərlərin atmosferi qarabasma, konvulsiv hərəkət və arası kəsilməyən isterik aləm yaradır. Rəssamın fırçası altında hissələrə bölünən, çığıran, anlaşılmaz bir şeyə çevrilən qorxunç obrazlar meydana gəlir. Və bir çox halda məhz bu cür rəsimlər bütün bəşəriyyətin tək forma və fiqurlara deyil, bütövlükdə məkana münasibətini dəyişə bildi. Bu, sözsüz ki, dahi rəssamın xidmətlərindən biridir. O, öz yaradıcılığı ilə bir neçə gələcək rəssamlar nəslini dəyişməyi bacardı.
sadəcə həyatının hansısa mərhələsində rəssam onu əhatə edən aləmi özünün gördüyü və hiss etdiyi kimi təsvir edərək üslubunu əsaslı surətdə dəyişir. O, şüurlu surətdə kətan üzərində anatomiyanın qanunlarını pozaraq öz qəhrəmanlarını reallıqdan çox uzaq bir varlıqlara çevirir. Bazar ertəsi 2 mart 1914-cü il. Dro mehmanxanası. Tərkibcə müxtəlif olan kütlə hərrac evinin zalına hücum çəkib. Burada jurnalistlər, kolleksiyaçılar, rəsm alverçiləri və sadəcə rəssamlıq həvəskarları var. Picasso-nun yaxın ətrafı da buradadır. Publika səbirsizliklə kubistləri gözləyir. Onların rəsimləri ilk dəfədir ki, belə miqyaslı hərraca çıxarılır. Aksiyonçu çəkicini vurur. Pierre Bonnard'ın Akvarium əsəri birinci olaraq 700 franka satılır. Vlaminck'in bəxti daha az gətirir. Onun rəsimləri cəmi 170 franka dəyərləndirilir. Gauguin'in violonçel çalanlarına 400, bir o qədər də Van Gogh'un qədəhdə güllər rəsminə verirlər. Matisse'in rəsimləri 900 franka satılır. Ancaq hələ növbə Picasso'ya çatmayıb. Picasso'nun birinci işi qadın uşaqlarla hərraca çıxarılan vaxt aksiyonçu çəkicini sanki tabutun qapağına vurur. Bununla da şöhrət həsrətində olan istedadlı gənc rəssamlarla dolu Montmartre dəfn edir. Çünki şöhrət artıq burada idi. Qadın uşaqlarla 1100 franka satılır. Plaşlı adam 1350 franka. 3 Hollandiyalı qızsa 5200 franka alınır. Zalı pıçıltı bürüyür. Matisse-dən də baha. Ardınca xidmətçilər nəhəng rəsm əsəri olan səyyar komediyantlar ailəsini gətirirlər. Başlanğıc qiymət 8000 frankdır. Hərraj başlanır. Bəzilərinin sevincinə, digərlərinin isə qəzəbinə səbəb olan qiymət get-gedə artır. Tənqidçilər çox qəzəbli idilər. Kubizm pərəstişkarları isə şən halda əllərini bir-birinə sürdürlər. Nəhayət, auksiyonçu çəkicini son dəfə stola deyil, köhnə incəsənətin bünövrəsinə vurur. 11.150 qızıl frank. Bu, gün ərzində satılan lotlardan ən bahalısı idi. Bütün hərracın gəlirinin 1/4 İspan rəssamının payına düşdü. Beləliklə, Picasso varlanır. Və tezliklə təzə mebeli, çiniləri, billurları və qulluqçusu olan daha rahat mənzilə köçür. Təzə şəraitdə Picasso-nun xasiyyəti korlanır. Vaxtının çox hissəsini o emalatxanasında keçirir. Yeməklərdə seçim eləməyə başlayır. Yalnız sağlam qida, balıq, tərəvəz və meyvə tələb eləyir. Evini çox nadir hallarda tərk eləyir. Yalnız bazar günləri Guillaume Apollinaire, Max Jacob və digər dostları gələn gün əhvalı yaxşılaşır. Kolleksiyaçılar onun şəkillərini almağa başlayır. Picasso-nun karyerası sürətlə yüksəlir. Tənqidçilər hesab edirlər ki, Picasso həddini çox aşıb. Ancaq Picasso bundan da artığını edəcək. İncəsənətdə həqiqi çevriliş onun adı ilə bağlı olacaq. Picasso qəsdən figurları, üzləri tanınmaz hala salır, bədənləri həndəsi figurlara bölürdü.
xüsusən də qadın figurlarını. Qadının bədənini və üzünü körlayaraq dəyişməz təsvir etdiyi üçün onu hətta qadın düşməni də hesab edirdilər. Bir çox tədqiqatçılar qadın cinsinə qarşı mənfi münasibəti Picasso'nun ilk həyat yoldaşı Olga Xaxlova ilə mürəkkəb münasibətləri ilə izah edirlər. 1926-cı ildə çəkdiyi rəssam və model silsiləsindən olan rəsm də istisna deyil. Bu əsər Picasso yaradıcılığının sürrealizm dövrünə təsadüf edir. Bu, rəssam üçün həyatının ən çətin dövrlərindən biri idi. O zaman onu narahat edən psixoloji qərarsızlığı və əsəbiliyi çəkdiyi rəsimlərə də sirayət edirdi. Hər necə olsa da Picasso yaradıcı təbiətə malik bir insan idi və ələxsus qadınları çəkməyi xoşluyurdu. Onun həyatında heç kimin həyatında olmadığı qədər qadın olub. Bu qadınlar onun ilham pərləri olublar və rəssamın onlara həsr etdiyi onlarca rəsim sayəsində tarixdə qalıblar. Ümumiyyətlə, Picasso'nun həyatında qadın mövzusu ayrıca bir söhbətdir və bu haqda bir neçə cümlə ilə kifayətlənmək olmaz. Bu, bir başqa verilişin mövzusudur. Çünki Picasso'nun həyatında olan qadınlardan hər biri ayrı-ayrılıqda dahi rəssamın həyatında və yaradıcılığında çox böyük rol oynayıb. Və yəqin ki, bu xanımlardan hər biri haqda daha ətraflı danışmaq olardı. Ancaq mən, hörmətli tamaşaçılar, bunu lazım bilmədim. Və Pablo Picasso'nun həyatının bu tərəfi barədə sizə mümkün qədər qısa danışmağı qərar aldım. Picasso'nun çox sevgilisi olub. Bütün ömrü boyu onu gözəl qadınlar əhatə eləyib. Qadınların hər biri ilə yaşayan sevgi qızğın mübahisələrlə dolu olub. Qaynar İspan təbiəti ehtiraslı hisslər istəyirdi. Picasso qadınlarla çox kobud rəftar eləyirdi. Onların enerjisi ilə qidalanırdı. Onları depressiyaya, psixiatrik xəstəxanaya və hətta intihara qədər çatdırırdı. Yaş artdıqca Picasso daha gənc qızları seçirdi. Özünün 40 və ya 50 yaşı ola bilərdi. Ancaq sevgilisinin yaşı 30-dan artıq olmurdu. O qadınları gözəl əşya kimi dəyərləndirirdi. Onların hissləri rəssamı demək olar ki, maraqlandırmırdı. Bir neçə dəfə evli olub, bu nikahlardan onun övladları dünyaya gəliblər. Onun birinci xanımı rus rəqqasəsi Sergey Diaghilevin truppasında çıxış edən Olga Xaxlova idi. Rəssam 1918-ci ilin yayında onu valeh etmiş Olga Xaxlova ilə evləndilər. Yaradıcı təbiətə malik olan bu iki insan birlikdə xoşbəxt idilər və münasibətlərindəki bu harmoniya böyük rəssamın əsərlərində öz əksini tapırdı. Rəssamın yaradıcılığının bu dövrü realizmlə doludur. Tənqidçilər rəssamı çox qabarıq realizminə və öz üslubuna qarşı etibarsızlığa görə qınıyırdılar. Üslubdakı bu dəyişiklik rəssamın ruhi harmoniyası ilə xarakterizə edilir. Picasso, ilham pərisi Olga'nın şəklini çox çəkmişdi. Rəssam xanımını gözəl və öz dövrünə görə müasir qadın kimi təsvir edirdi. Həmişə deyirdi ki, hazırda reallığı necə hiss edirsə elə də çəkir. Görünür, ailə həyatı dövründə böyük ustadın reallıq hissi adi insan əhval-ruyasına bənziyirmiş. Lakin Picasso kifayət qədər tez anladı ki, həyat yoldaşı ilə o ayrı-ayrı adamlardılar.
Oğlu Pol'un doğulması belə onun hislərini canlandıra bilmədi. Picasso qıraqda eşq yaşamağa başladı. Bu yeni məşuqənin adı Maria Teresa Valtar idi. Xəyanətdən xəbər tutan Olga uşağı da götürərək Picasso'nu tərk etdi. Tezliklə Maria Teresa ona May adlı bir qız bəxş etdi. Ancaq bu bağlılıq da çox sürmədi. Picasso'nun yeni məşuqəsi peydə oldu. Dora Maar. Bütün digər qadınlar kimi Picasso'nun onunla da xoşbəxtliyi çox uzun sürmədi. Bir müddətdən sonra Dora'nın yerini rəssam qadın Françoise Gillot tutdu. Françoise ilə Picasso 10 il birgə yaşadılar. Onların iki övladı, oğlu Claude və qızı Paloma dünyaya gəldi. Bir dəfə artıq qocalmış Pablo'nun ona xəyanət etdiyini görən Françoise həmişəlik Picasso'nun evini tərk etdi. Böyük rəssamın sonuncu məhəbbəti isə Jacqueline Rock oldu. Pablo'nun 72, qadınınsa 27 yaşı vardı. 1961-ci ildə Jacqueline və Picasso evləndilər. Jacqueline sözün tam mənasında ərinə pərəstiş eləyirdi. O ərini heç kimlə bölüşdürmək istəmirdi və bu yolda məqsədyönlü siyasət aparırdı. Övladların və nəvələrin ondan yalnız onun mirası lazım olduğunu inandırmaqla ərini ailəsindən uzaqlaşdırmışdır. Nə qədər təəccüblü də olsa, bu rəsm əsəri də Picasso fırçasına aiddir. Klassisizm adlanan bu dövr 1917-ci ildən 1925-ci ilə qədər rəssamın həyatını əhatə edib. ...1937-ci ilin yayında Pablo Picasso özünün bəlkə də ən məşhur rəsm əsərini Guernica-nı yaratdı. Bu əsəri rəssam İspan Respublikası hökumətinin sifarişi ilə Parisdəki Ümumdünya sərgisi üçün çəkmişdi. Burada kubizm üsulları ilə Picasso faşist vəhşiliyi təhlükəsi qarşısında onu çulğanmış dəhşəti təsvir etmişdi. ...1937-ci ilin aprelində Alman və İtalyan aviasiyası kiçik Bask şəhərciyi olan Guernica-nı bombalayıb darmadağın etdilər. İki ay ərzində Picasso özünün Guernica-sını yaradır. Bombardımanın dəhşətini göstərən, sırf Picasso üslubunda olan nəhəng rəsm əsərini. Picasso gündə 10-12 saat işləyirdi
və əsərin üzərində iş çox tez tamamlandı. Görünür, rəsmin ideyası artıq işə başlamazdan əvvəl yaranmışdı rəssamın beynində. O, Gernika faciəsindən büsbütün sarsılmışdı. Şəkil, faşistlərin Gernika şəhərini bombardıman etməsinə qarşı ümumi etirazdır. Əsər zorakılıq, agoniya və mərhəmət hissləri ilə doludur. Ondan faciəvi ölüm, məhv olma və viranəlik qorxusu gəlir. Bir dəfə bir alman zabiti bu rəsmi görəndən sonra Picasso-nun yanına gəlir, hədə-qorxu ilə soruşur. Sən bunu etmisən? Picasso üzünü zabitə tərəf döndərib sakitcə deyir. Xeyr, sən bunu etdin. Açıq və tünd monoxrom rənglərdən tamaşaçıya sanki yanğın həyəcanı sirayət edir. Kompozisiyanın mərkəzində kubistik sürrealist elementlərin məcmusunda ölmüş əskər, ona tərəf qaçan qadın, yaralı at təsvir olunub. Mövzunun əsasını arxasında öküz dayanmış ölmüş uşağını ağlayan qadın və alov içərisində əllərini göyə qaldıraraq haray çəkən başqa qadın təşkil edir. Şəkildəki öküz faşizmin təcəssümü olan qəddarlığı, at isə günahsızların əzablarını simvolizə edir. Üstündən fənər asılan kiçik sahənin qaranlığına doğru uzanan bir əl, ümid simvolu olan məşəli tutub. Picasso bu bədii mövqeyinin və vətəndaş addımının bütün vacibliyini və gərəkliyini başa düşürdü. Bu, onun hərbə qarşı etiraz səsi idi və məhz bunun sayəsində dünya ictimaiyyəti Gernika kimi bir şəhərciyinin olduğu haqda, orada baş vermiş faciələr haqda xəbər tutdu. Picasso nə özünə, nə də ki başqalarına heç bir günahı olmayan insanların qanının axıdılmasına biganə qalmağa icazə vermədi. O, həmin faciəvi hadisələr haqda xatirələri əbədiləşdirdi. Artıq heç kim və heç vaxt bu faciəni unutmayacaqdı. O, məhz bu əsərinin tarixin bir hissəsi olmasını istəyirdi. Əsl vətəndaş mövqeyi bax budur. ...1944-cü ildə Picasso, Fransanın Komünist Partiyası sıralarına daxil olur. Rəssamın humanist düşüncələri onun əsərlərində özünü biruzə verirdi. Və beləliklə, 1950-ci ildə o, özünün məşhur Sülh Güvərçini əsərini yaradır. Əsr incəsənətində ən məşhur usta olmağı bacaran Picasso bütün ölkələrin rəssamlarına çox böyük təsir göstərdi. Onu Leonardo da Vinci dövründən bəri ən böyük rəssam adlandırırlar. İldən elə onun çəkdiyi rəsmlərin qiyməti artır və bugünə qədər də Picasso dünyada ən bahalı rəssam olaraq qalır. Onun Christie's hərracında 106 milyon dollara satılmış çılpaq, yaşıl yarpaqlar və büst rəsmi o vaxta qədər dünyada satılan ən bahalı incəsənət əsəri oldu. 2015-ci ilin mayında isə elə həmin Christie's hərracında tam yeni rekord müəyyən edildi. Picasso-nun Əlcəzair Qadınları əsəri rekord qiymətə 179 milyon dollara satıldı. Picasso-nun hələ də son dərəcə populyar olduğunu sübut edən digər fakt odur ki,
onun əsərlərinin hətta oğurlanan əsərlər arasında birinci yeri tutmasıdır. Sənətşünaslar hesablayıblar ki, bugün Picasso'nun 1147 əsəri axtarışdadır. Hətta 8-ci onilliyi aşırdıqdan sonra da Picasso həvəslə işləməkdə idi. Yəqin ki, yaxınlaşmaqda olan ölüm haqda fikirləri onu təqib eləyirdi və rəssam çox tələsirdi. Picasso'nun son işləri icra sarıdan yox, mövzu sarıdan artıq sönüktür. Bir rəssam kimi Picasso yenə də yüksək mövqeyindədir. O hələ sağ ikən çoxsaylı kitabların, sərgilərin və filmlərin qəhrəmanı oldu. Bununla belə rəssam özü ömrünün axır illərində həyat yoldaşı Jacqueline'in yanında sakit həyata üstünlük verir, çox nadir hallarda adam arasına çıxırdı. O, 1973-cü il aprelin 8-də 91 yaşında dünyasını dəyişdi və 1958-1961-ci ildə yaşayıb yaratdığı köhnə Vovinark qəsrində dəfn edildi. Bax belə, hörmətli tamaşaçılar, bugün mən dahi Picasso'nun əsərlərini canlı olaraq izləmək xoşbəxtliyinə nail olmuş biri kimi onun duhasını sizin üçün maksimal həddə açmağa çalışdım. Sizi Picasso yaradıcılığına yaxınlaşdırmaq istədim. Ancaq etiraf edim ki, onun yaradıcılığını dərindən anlamaq, dərk etmək heç də asan deyil. Bəlkə ona görə ki, Picasso duhasını hər kəs mənimsəyə bilmir, onun düşüncələrini, onun fantaziyasını heç də hamı başa düşə bilmir. Bəlkə bu kimi əsərləri dərk etmək və dərindən anlamaq üçün müəlliflə bir dalğada olmaq, xüsusi qeyri-standart baxışa malik olmaq lazımdır. Bilmirəm. Ancaq onu dəqiq bilirəm ki, bu rəssamın yaradıcılığına son dərəcə ziddiyyətli münasibətlərin olmağına baxmayaraq, bugün dünyanın bir sıra paytaxt şəhərlərində neçə-neçə muzey onun adı ilə adlandırılıb, əsərləri hətta rəssamlıqdan tamamilə uzaq olanlar tərəfindən belə tanınır. Artıq qeyd etdiyimiz kimi, beynəlxalq hərracılarda 100 milyonlarla dollara satılır. Onun tərcüməyi halı əsasında bir neçə film çəkilib. Və bütün bu sadaladıqlarım 20-ci əsrin böyük rəssamı Pablo Picasso-ya aiddir. O Picasso ki, özünün dünyaya fərqli baxışı vasitəsilə kətan üzərində həyatın bütün gözəlliyi və tragizmini canlandırmaq bacarığını bizə göstərdi.